Hürmetli vatandaşlarım, dersimizden ikinci başlayımız. Amerika mütexəssisləri Cüngunanın baş götürüşü aldı da, Amerika Qoşma Ştatları ilə Yaponiya strateji cəhətdə oxşarlığı yüzləndi, dedi. Mazuluq maqalə 4-cü ayın 1-ci günü Amerika Avaz Radiosunun Xitay Təlil proqramısı da ilan qılındı. Xəbər mündaq başlandı. Washington, Yaponiyanın vəziri Shinzo Abe 4-cü ayın 26-cı günü Amerika'ya Washington'a ziyaretke gelirdi. Amerika Qoşma Ştatları ile Yaponiya dövlətinin ittifakını qandaq küçəytdiş, iki dövlət rəhbərlərinin söhbətidir mühim məsələlərinin birisi bulub qalıdı. Mütəxəssislər mündaq görsətdi. Cüngunun baş götürüşü təhdid payda qılamdı, qılmamdı degen məsələdə Amerika Qoşma Ştatları hükümetleri barğan sıra Yaponiyanın meydanına yıkıldı işe başladı. Yani başka bir nefer mütexessis Cüngunun kelgüsünün mokumsiz buluşu Amerika-Yaponiya ittifakı intayin zor hırs payda kıldı deyip görsetti. Amerika Qoşma Ştatları'nın Yaponiya'nın ittifakını kandak küçeytiş gerek. Dikkat vatandaşım. Bulup mu Amerika-Yaponiya ittifakı çıdı Yaponiya'nın rolunu kandak kemaytiş gerek. Bu mesele Yaponiya'nın vəziri Shinzo Abe'nin 4-cü ayının ahırda Amerika'nı ziyaret kılganda iki dövlət rəhbərleri söhbətləşidigan mühim məsələ bulub qalıdı. Amerika Yaponiya bir xətərlikin tədqiq qilish Washington Bilim Xəzisi Strategiya və Xalqara Tədqiqat Mərkəzidə bu mərkəzdə Yaponiya və Asiya məsələsi bu iş tədqiqat institutunun başlığı Mitchell Görün əfəndi mondaq görsətdi. Cüngunun baş götürüşü aldı da Amerika Qoşma Ştatları ilə Yaponiya strategiya cəhəti birdəklikki yüzləndi. O mondaq görsətdi. Amerika Qoşma Ştatları ilə Yaponiya Cüngunun xərəslərini strategilik məsələ deyə qarıdı. 2 yıl burun mən bunda sözlümez idim. Prezident Obama hükümetinin ikinci katın vəzifi təş müddeti başlanış bilərlə, hükümet işinin münazirlə bulup ötdü bu doğruda. Lekin hazır biz vəzir Shinzo Abe'nin Washington'ı ziyaret kalışıqı təyyarlıq qılavatqan çıxımızda, Cüngunun baş götürüşüqü taqabıl duruş, strategiyimiz və göz qaraşlarımızın barıqan sırı birdək bulavatqanlığını görüb türüptümüz. Dikkat vətəndir. Amerika Qoşma Ştatları ilə Yaponiyanın kəlgüsü həmkarlığı Cüngunu təhdid payda qılışını məqsəd qılıdı. Dikkat vətəndir. Amerika Qoşma Ştatları ilə Yaponiyanın kəlgüsü həmkarlığı Cüngunu təhdid payda qılışını məqsəd qılıdı. Amerika Qoşma Ştatları Dövlət Müdafiəsinin Asiya Tinç Okean İşləri üç yardımcı ministri David Shear 3-cü ayının 27-ci günü Strategiya və Xalqara Tədqiqat Mərkəzi nutq sözdə Amerika Qoşma Ştatları ilə Yaponiya Cənubi Dəniz iqtidar quruluşunu və həmkarlığını küçəytdi deyə göstərdi. Özgərtilib atqan Amerika Qoşma Ştatları Yaponiya müdafiə həmkarlığı göstərdi. Yaponiyanın qoğunuş rolunu kengaytıp, köyün sayın üst külüb atqan Cüngunun hərbi küçüğü qarış duruşunu məqsəd qılıdı. Yaponiyanın vəziri Shinzo Abe'nin bu qatın Washington'ın ziyaret qılışını görsət kişini özgərtib, ilgirləşini qolqı kərt duruş biraz qılınmaqda. 3-cü ayın 31-ci günü Amerika Qoşma Ştatları 7-ci skadronunun komandanı Thomas Efendi mündaq görsətdi. Amerika Yaponiya kəlgüsü də həmkarlıqda küçəyitib, Asiya Tinç Okean kəlgüsü hər xil xırıslağı cümlüdən məşq qılış və birləşmə vəzif icra qılışını küçəyitib, hər xil xırıslağı taqabıl durulur. Xalqara Tədqiqat Mərkəzinin tədqiqatçısı Mitchell Görün əfəndi yəni mündaq görsətdi. Yaponiya Amerikanın yeni şəhəri üçün rəhbərlik ordunu və Amerikanın bir qutubluq ordunu saxlab qoyuşdanı zərurlükünü barğan sır tonub getdi. Mündaq göz qaraşlarını 1990-cı illəri Yaponiya qubul qılmaydı. Yaponiya Tokyo Universitetinin professor Akio Takahara mündaq görsətdi.
Asiyada kelgüsüde bulunan zor özgürüş bu cungu demektir. Belki cungunun mukumsuzluğu Japonya Amerika İttifakı intayin zor hırız payda akılıdır. Uçşendirip mündak görsetti. Mürekkep sanatlışış, şehirlişiş, bazarlışış yarıda cungu cemiyeti intayin zor özgürüşten baştın kaçırdı. Kelgüsü kanda terakki kılıdır. Nurgulluğun cungulluklardan bir nişay yok. Takahara mündak görsetti. Cungu iqtisadı ne anı? Cungu iqtisadının asılap gelişiğe ergişip, cungu cemiyetinin mokumsuzluk teyhamı keskinleşidir. Reis Xi Jinping saat yolun tallap almaydı o belki başka yol bilen mağıdı. Hazır kılvatkan barlık işin devamlaştırdı o bası mı? Bastırış. Milletçilik keyfiyatını evce aldırıp partiyanın rehberliğini yok koru götürüp vatanın birlikini kokudaş. Eğer Xi Jinping şunda kılıyordukan bası bunda kılıkla Cungun'un taşkı siyasi təsir görüstüdü. Növbəti Yaponiya Cungun münasibəti dəl yuqırqıda yıqılmışlarının təsirigə uçuravatıdır. Takaharamında korsetti növbəti Cungunun Şərqi Dəniz və Cənubi Dəniz qılıbatqan qılıqlı Cungu ilə qoşun dövlətlərinin münasibətini ciddiləşdirib etdi. Oxşaşda həm Cungunun Amerika ilə bulan münasibətini mu ciddiləşdirib etdi. Takahara yanımında görsetti. Cungunun kelgisi mokumsuzluğu Japonya Amerika hatta Amerika Japonya ittifakı tehdit peydakılıdır.